Ekoloji Nazirliğinin işçilerinin burnu tutulup, yoksa cipleri dolu. Cipleri dolup ona göre burunları işlemir Ekoloji Nazirliğinin. Yoksa korona olublar, iyi istemirler. Kanalımıza müraciət edən Kamran İsayev deyir ki, yaşadıkları ərazidə yerleşen toyuq fermasından havaya qarışan qoxu onları bezdirib. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət etsə də, Nazirliyin əməkdaşları gəlib baxış keçirərək heç bir pozuntu halının aşkarlanmadığını bildiriblər. Şikayetçi isə firmanın ventilasiya sisteminin düzgün işləmədiyini, yaşadıkları ərazidə qoxudan dayana bilmədiklərini deyir və aidiyyatı qurumlara səslənərək məsələnin aradan qaldırılmasını xahiş edir. Baxın, toyuq fermasıdır. Dəfələrlə şikayet olunub, Ekologiya Nazirliyi gəlir burdan. Negativ hallara yol verir, neynir, neynəmir, deyir, burada heç nə yoxdur. Ventilasiya hamısı birinci mərtəbədə soğurur çölə, iyi yayılır bütün cəmaata. Ekologiya Nazirliyinin işçiləri də deyir ki, burada tərtəmizdə heç nə yoxdur. Bu ventilasiya belə olmalıdır, sistem belə olmalıdır, millət boğulur burada iyidə. Baxın. Bütün toyuqlarını yiyin, ventilasiya soğurur, verir cəmaata. Ekoloji Nazirliği de diyor ki, hiç ne yoktu burada, tertemizdi bura. O yaşlı mucuya. İyiden burada dayanılası dur. Ekoloji Nazirliğinin işçilerinin burnu tutulup, yoksa cipleri dolu. Cipleri dolup ona göre burunları işlemir Ekoloji Nazirliğinin. Yoksa korona olublar, iyi istemirler. Məlumat verin bilək də cibiniz dolub, iyi bilmirsiniz, yoxsa koronasız iyi hiss eləmirsiniz burada. Gəlib dəfələrlə şikayətə baxıb deyirsiniz ki, burada heç nə iyi yoxdur, heç nə yoxdur, gül kimidir bura. Gəl burada 2 dəqiqə deyən, ay Ekologiya Naziri, Nazir özü gəlsin burada 2 dəqiqə, öz uşaqlarını burada saxlasın. Ekologiya Naziri özü gəlsin uşaqlarını burada 2 dəqiqə saxlasın. Bu 5 kilometr bunun ətrafında uşaqlarını saxlasın burada Ekologiya Naziri özü.